Keçən dərs optronlarla bağlı firmalar hər şeyi danışdıq, bitirdik, növlərini danışdıq. Bugün voltaj regulatorlar, bunlar haqqında danışmaq istəyirəm. Ən vacib mövzulardan voltaj regulator. Hansı ki, bugün bütün elektron, bütün platalarda hansını açsanız, demək olar ki, hamısında bu cür voltaj regulatorlar var. Deməli, birinci danışacağımız 7805, LM7805 ən sadə variantıdır. Deməli, zahirən transistora çox oxşuyur. LM7805. Bu ailə 78XX gedir. Yəni 7805 var, 7809 var, 7812 var, səhv eləmirəmsə 7824 da olmalıdır. Yəni ki, bu 78 qalır, fikir versinizsə, o XX dediyim, onlar dəyişir. Yəni, ən çox da görəcəyiniz 7805-dir. Baxın, deməli, bu bunun sxematik işarəsidir, blok formasındadır. Yəni, hər hansı bir transistor kimi bir elementdən ibarət deyil bu. Bu mikroskemadır. Bunun içində transistor, zər, diod, kondensator və s. elementlərdən ibarət bir sxem yoxdur. İndi birazdan daxili quruluşuna baxaq, görə nə var orada. Ona görə bu, hər hansı bir elementin formasında deyil, fikir versiyonu, blok formasında. Bir dənə blokdur, üç dənə dayaq var. Bu, bunun footprintidir, footprint deyirik buna. PCB-də görünüşü, plata üzərində görünüşü, ölçüləri. Məsələn, orta ilə yandakı ayağın arası 0.1-ci, standart deyəni, bu standart paketdir. Hansı ki, biz bunu sxemimizə daxil edəsək, sonra da platanı dizayn edəsək, onda yəni biz bu 7805-in ayaqlarına uyğun yenidən deşiklər qoymağa ehtiyac yoxdur. Yəni, özünün avtomatik, öz footprinti var standart ölçüdə. 7805 bunu daxil edək. Üstündə yazılıb, bəzən LM də yazılar, LM-siz də yazıla bilər, yəni o istehsalçıdan asılıdır. Əsas o 7805 yazılan hissəsidir. 7805 yazılıbsa, bu voltaj regulator deməkdir. Deməli, transistor oxşuyur zahirən, gördüyünüz kimi, transistorla formaza eynidir, eyni standart paketlərdir. Sadəcə, üstündəki kodundan biz bilirik ki, bu transistor deyil, bu bir mikroskemdir əslində, üç ayaqlı bir mikroskem. Baxaq görə daxili quruluşunu göstərən sxem var mı? Ha, 7805-in əslində içində, baxın, belə bir dövrə var. Bir neçə dənə transistordur, zener, diod, rezistor və s. Belə bir sxem var, daxili quruluşu. Bu sxem əsasında istəyəsək transistorlardan bu 7805 kimi bir dövrə qura bilərik. Amma bunda ehtiyac var mı? Yoxdur. Mikroskem var da hazır, alırıq, istifadə edirik. Yəni ehtiyac yoxdur ki, bunu biz bir-bir hamısını yığaq. Yıxsaq bu qədər, haradasa bu ölçülərdə bir əl boyda bir plata çıxar. Amma ona ehtiyac yoxdur. Mikron texnologiyasından mikroskem formasında yığılıb. Və həmin ayaqlar, input, output və common. İndi baxaq görə bu ayaqlar nədir? Transistor da bilirdi ki, emitter var, konnektor var, bazı var, bu ayaqlar, üç ayağın üçün də adı var. Burada isə giriş, çıxış və ortaq kimi göstərilmiş ayaq var. Deməli, voltaj regulator belə bir şeydir. Gərginlik tənzimlə etsi, Azərbaycan da belə demək olar, gərginlik tənzimlə etsi. V in, bu isə V out, bu isə ground-dur. Yəni, biz götürürük bura. Voltluq bir mənbə qoşuruq, 12 volt. Çıxışda isə əldə edirik 5 volt.
Girişdə 9 volt olsa, çıxışda yenə 5 volt alıram. 8 volt olsa, yenə 5 volt alıram. 16 volt olsa, yenə 5 volt alıram. Yəni demək istədim odur ki, girişə verilən gərginlikdən asılı olmayaraq, çıxışda biz sabit tənzimlənmiş 5 voltu əldə edirik. Bunun da təbii ki, bir həddi var. Dokumentasiyasında, data sheetində o giriş voltajı maksimal həddi yazılır. Minimal girişə verilən minimal gərginlik isə deməli olmalıdır bu out plus 3 volt. Yəni çıxış gərginliyi və in olmalıdır və in minimum. Və giriş minimum bərabər olmalıdır və out plus 3 volt. Yəni 5 voltdursa çıxışımız, giriş nə qədər olmalıdır minimum? 8 volt. O zaman bu mikroskema normal işləyir və çıxışındakı gərginliyi sabit saxlaya bilir. 7 volt da versə işləyir, amma yəni ədəbiyyatda bu şəkildə yazılır ki, 3 volt girişdən, çıxışdan 3 volt çox olmalıdır. Girişə verilən gərginlik çıxışdan sabit şəkildə tənzimlənən 5 volt. Yəni girişdə bu oynasa belə sıraışlar olsa da, deyilsə də çıxışda biz təmiz 5 voltumuzu alırıq. Bu nəyə görə lazım bizə təmiz 5 volt? Bütün mikrokontrollerlər 3,3 voltla və ya 5 voltla işləyir. Demək olar ki, hamısı. Və bu 5 voltla işləyəndə bu mikrokontrollerdir və buna daim sabit titrəyiş olmayan təmiz 5 volt verilməlidir. Orada gərginlik düşməməlidir, qalxmamalıdır. Onun üçün stabil işləməsi üçün. Onun üçün də 5 voltu təmin etmək üçün bir dövrə qura bilərdik biz, amma onu qurmağa ehtiyac yoxdur. Ən rahatı budur, bu üsuldur. 7805-dən istifadə eləmək. Ola bilər bizə başqa bir dövrədə 12 volt lazımdır, yəni yaxud da 9 volt lazımdır. Məsələn, giriş gərginliyimiz, ümumi sistemin giriş gərginliyi 24 voltdur. Amma bizim platada elə yer var ki, orada 9 voltdan istifadə edəcəyik. Onda nə istifadə edəcəyik? 7809 istifadə edəcəyik. Onda nə olacaq? Giriş gərginliyi minimum nə qədər olmalıdır? 9 volt, plus 3, 12 volt. Deməli, giriş gərginliyimiz olmalıdır, 12 volt, minimum 12 volt olmalıdır ki, çıxışda biz sabit, tənzimlənmiş 9 volt əldə edək. 78, 12 var, 24 var və s. bunlarda dedik. Fikir verirsinizsə də bunun ground-ı ortaqdır. Yəni, müsbət tənzimlənir. Ground sabit, ground həm giriş üçün, həm çıxış üçün ortaqdır. Yəni, buradan verilən minus, çıxışda da eyni minusa qoşulur. Sadəcə plus tərəfi tənzimlənərək çıxışa ötürülür. Bir də bunun tərsi olan var. 79.05.09.12 Yəni ki, 79XX ailəsi var. (gülüyor) 79-larda isə bunun tərsi nədir? Bir şey deyək. Fikir verdim, nəyi dəyişdim? Qütbləri dəyişdim. Plus, artıq burada plus tərəf ortaq olur. Ground deyil artıq bu. Plus tərəf ortaq olur və bu VOUT-dan çıxan, bayaqşında VOUT-dan çıxan müsbət idi. İndi isə VOUT-da mənfidir. Yəni, plus-ı da buradır. Yəni, burada müsbət ortaq olur, tənzimlənən mənfi olur. Mənfi tənzimləməli olur. Yəni, parametr olaraq 78.05-lə, 78-lərlə, 79-lər parametr olaraq demək olar ki, eynidir xarakteristik olaraq. Sadəcə biri müsbət tənzimləməli, biri isə mənfi tənzimləməli. Yəni, birində müsbət gərginlik verilir, müsbət çıxır, birində isə mənfi verilir, mənfi çıxır. Bu nəyə lazımdır? Bu, məsələn, ola bilər sizdə simmetrik qida mənbəyi lazım ola bilər. Məsələn üçün, birazdan biz o pamplardan danışacaq. O pamplarda və ya digər yüksəldici dövrələrində çox vaxt simmetrik qida mənbəyinə istifadə olunur. Yəni, bizim ənənəvi bildiyimiz bu qida mənbəyində necə idi? Bu tərəf əslində qranddır, bu tərəf isə müsbət idi. Amma simmetrik qida mənbəyində belə olur.
deməli belə göstərək də. Eyni formada göstərək, tutaq ki, bir tərəf olur mənfi 12, tutaq ki, bir tərəf olur müsbət 12. İndi burada ortasını göstərə bilmədik. Ardıcıl 2 var. Hə, yəni o şəkildə də əldə edilmək olur. Birazdan boşaldıq olur. Bunu o şəkildə gəlir göstərək, sən dediyin ki. Deməli, belə. Bura bizdə müsbətdir, tutaq müsbət 12 voltdur. Bura isə mənfi 12 voltdur. Orta isə qrantdır. Yəni, fikir verirsiniz, bateriyanın bu tərəfini mən qrant kimi götürmədim. Qrant olaraq orta nöqtəni götürdüm. Bu bizdə qrantdır. Qranda nəzərən bu müsbət 12 voltdur, bu isə qranda nəzərən mənfi 12 voltdur. Bu simmetrik qida mənbəyidir. Burayla, bu nöqtə ilə bu nöqtəni ölçsək nə qədər görürük? 24. Bəli, 24 volt görürük. Yəni, bura müsbət, bura isə mənfi. Qrant kimi, buranı 0 nöqtəsi olur, buranı qəbul edəsək, onda 24 volt görürük biz. Bu simmetrik qida mənbəyidir. Yəni, simmetrik qida mənbəyində, baxaq bir dənə sistem internetdə. Fikir verin, burada 78xx-dir, yox, aşağıda isə 79x. Burada fikir verin, bu transformatorun çıxışıdır. Transformatorun çıxışında, burada transformatorumuz da artıq simmetrik çıxışlı olur. Yəni, biri var ki, fikir verin, sxemdən görünür edəm. Tutaq ki, voltajını yazmayayım. Bu orta nöqtəsini görürsünüz, çıxış sarğısı, çıxış sarğısında üç tənə çıxış var. Yəni, ikinci sarğıda üç tənə çıxış var, məhdud var. Buranı sıfır nöqtəsi qəbul edəsək, buradan bu tərəfə tutaq 12 voltdur, buradan bu tərəfə də yenə 12 voltdur. Bu diodlardan keçəndən sonra yenə bu orta ground olaraq ta çıxışa qədər gedir. Yəni, bunların hamısında fikir verirsiniz, groundlar hamısı birləşir. Və burada bir tərəfinə 78.05 qoyub, tutaq ki, bir tərəfdən də 79.05 qoyub. Çıxışda nəticə olaraq orta nöqtə yenə qranddır. Bir tərəfi plus olur, tutaq plus 5 volt, bir tərəfi olur minus 5 volt. Bu da o simmetrik qida mənbəyi. Yəni, lazım olsa bu cür özlü simmetrik qida mənbəyi düzəldə bilərsiniz. Hansı ki, kompüterin blok pitaniyalarında onsuz da simmetrik çıxış var. Yəni, onlardan da istifadə edə bilərsiniz. 3,3 volt da var, orada 5 volt da var, 12 volt da var, istifadə edə bilərsiniz. Və sonra belə, lazım olsa da ki, iki bateriyanı ardıcıl qoşmaqla bayaq qoşduğumuz formada ikisinin orta plus-minusun birləşdiyi orta nöqtə ground oranı ground kimi götürürük, plusu plus-minus isə minus kimi götürürük. Bu olur simmetrik qida mənbəyi. 78.05-in xarakteristikalarından bir şey deyim ki, bunlar 1 amperə qədər dözür. Yəni, 78.05-lə bir dövrəni işlətməyə cəhd edəsəniz, orada bilin ki, maksimal cərəyan şiddəti 1 amper ola bilər. 1 amperdən sonra artıq, yəni 1 amperə qədər verə bilir. Və bunun ən əsas üstün cəhətlərindən biri də odur ki, bu voltaj regulatorun qısa qapanma qoruması var. Məsələn, çıxışda bizdə qısa qapanma olsa, bu voltaj regulator sıradan çıxmayacaq. Heç bir şey sıradan çıxmır. Bu, avtomatik özünü söndürür. Söndürür və qısa qapanmalardan qalxanda yenə işləməyə başlayır. Belə bir xüsusiyyəti var. Sonra, əlavə qoruma tədbiri olaraq temperatur qoruması var. Məsələn, normadan artıq isinəndə fikir versəniz, əgər bəlkə kimi dövrə qursaq və çıxışda da lampa qoyduq, tutaq ki. Bu lampa 500 milliamperli bir lampadırsa, burada problem yoxdur, hər şey normaldır, lampanı yandırır, problem yoxdur.
Amma bunun amperajını qaldırsaq biz, və yaxud da deyək də 800 mAh-lik bir lampa qoysaq, fikir verdinizsə görə bu voltaj regulyatorun 7805-in arxa tərəfi metaldır. Yəni bunu bir soyuducuya bərkitmək olar, soyutmaq üçün. Ki normaldan artıq isinməsin. Ona görə soyuducuya bağlamaq lazımdır. Əgər yuxarı, məsələn 400 mAh-dən yuxarı işlədirsinizsə, mən təcrübədə qabağıma çıxıb, yəni ona görə deyirəm, 400 mAh-dən çox yüklənsə voltaj regulyator, onda çox isinməyə başlayır. Onu soyutmaq üçün soyuducu radiator bağlanmalıdır. Bir də ki, isinmə nə vaxt çox olur? Çıxış gərginliyini 5 volta tənzimləyir, tutaq ki. Amma girişinə veririk, tutaq ki, 24 volt. Yəni, 5 volt çıxış gərginliyi ilə giriş gərginliyi arasında kəskin fərq var. Görün, nə qədər ardısı, 19 volta qədər fərq var. Bu fərq nə qədər böyüksə, çıxışda yükümüz 400 mAh olsun, laf 200 mAh olsun, yəni çox aşağı bir yük olsa belə, o qızmağa başlayır. Nəyə görə? Çünki voltaj aralığı çox böyük olur. Ona görə bəzən qabağınıza çıxa bilər ki, məsələn, 24 voltdan əgər 5 volta düşürəcəksə, 2 voltaj regulator istifadə edə bilər. 78-12 qoyur, tutaq ki, 24-dən salır 12. Sonra o 12-dən də 0-5 qoyur, 0-5-ə, 5 volta salır, yəni ardıcıl boşalıqları. Yəni, bu üsul da var, yəni çox isinməyin qarşısını almaq üçün. Amma ümumilikdə götürəndə bunların istiliyə qarşı da bir qoruması var. Yəni, müəyyən bir temperatur tutaq, soyuduz qoymursunuz, soyuda bilmir və 400 mAh-də, 800 mAh-də başladı çox isinməyə. Çox isinəndə bu sıradan çıxmasın deyə. Bir də baxırsınız ki, çıxışda lampa tutaq ki, və yaxud voltmetr olsa, lampa tutaq ki, lampa yavaş-yavaş sönür. Yəni, çıxışdakı gərginlik, bir müşahidə edəsəniz, görəcəksiniz ki, çıxışda gərginlik yavaş-yavaş düşdü aşağı. Sıfıra kimi gedir, çatır. O yavaş-yavaş başlayır soyumağa. Soydu, normal işləmə temperaturundan gəldi, çatdı. Ondan sonra bir də görürsünüz, çıxışda özünə yenə gərginlik qalxdı yuxarı. Yəni, sizdən asılı olmadan o özü-özünü tənzimləyə bilir. Çox isinəndə öz-özünü söndürür. Amma bu o demək deyil ki, 7805 heç vaxt sıradan çıxmayacaq. Təbii ki, bu, əgər o sərt işləmə o rejimdə uzun müddət işləsə bu, yavaş-yavaş təbii ki, sıradan çıxacaq. Çünki tranzistorlar və digər elementlər normadan artıq isinməyə qarşı həssasdır. Yəni, isindiysə bu detallar sıradan çıxır. Bir dəfə, iki dəfə, üç dəfə, necə dəfə o vəziyyətdə işləyəcək, sonra yavaş-yavaş sıradan çıxır. Adi tranzistor kimi yoxlama qaydası yoxdur bunun. Çünki içində bir element deyil, içində mikroskremdir, yəni yığılıb, böyük bir dövrə yığılıb içində. Ona görə onu bir testlərdən yoxlamaq olmur. Onu yoxlamağa bir dənə yol var, funksional test. Funksional test deyilər. Hansı ki, ən sadə bu dövrəni qurursunuz, 12 volt verirdiniz, çıxışda baxırsınız, 5 volt alırsınız da deməli normal işləyir. Biraz da bura məsələn potensiometr qoyub, biraz daha fərqli təcrübə apara bilərsiniz. Yəni, ola bilər ki, yüksüz rejimdə və yaxud da 100 mAh-də özünü normal aparsın, amma 100 mAh-dən yuxarı başlasın problem çıxartmağa. Yəni, onu da müşahidə eləmək istəyirsinizsə əgər, onu da deyinirsiniz, belə bir dövrə qura bilərsiniz ki, bura bir dənə potensiometr əlavə edirsiniz. Potensiometr burada nəzərə alın ki, bu maksimum 1 amperə dözür və sizin potensiometrinizdə nəzərə alın ki, 1 amperə dözməlidir. Çünki siz burada müqaviməti azaltsanız, çıxışda cərəyən şiddəti artacaq. Yəni, bunu nə məqsədə elədim mən? Funksional testi ən yaxşı şəkildə belə edəcəksiniz. Bura bir dənə ampermetr qoyursunuz. Burada bir voltmetr qoyursunuz. Potensiometri bir tərəfə çevirəndə yavaş-yavaş görəcəksiniz ki, tutaq ki, burada görürsünüz 5 volt və müşahidə eləyəsiniz azaltdıqca müqavimətini azaldır. Müqavimətini azaltdıqca, bilirsiniz, bərabərdə o yerdə üstünə görə, eri azaltdıqca cərəyən şiddəti artmağa başlayacaq. Yəni, ampermetr yavaş-yavaş artmağa başlayacaq. Göstərəcək 500 mAh, 600, 700 artar da gedəcək. Və əlinizdəki potensiometri, nəzərə alın ki, adi o karbon olan potensiometrlərdə yox, məftillə sarılmış olan potensiometrlər var. Vatə çox olan potensiometrlər. Onunla işləməlisiniz ki, çünki balazalar dəqiq bilmirəm, amma
50 mA-dan çox dözməz mənə gəlir. Hə, bəlkə də daha az. Yəni ki, onların gücü az olur. Gücü çox olanlardan, böyüklərindən istifadə etmək lazım. Varsa böyük reostatlardan eləmək daha da yaxşı olar. Dediyim kimi, müqaviməti tənzimləyərək burada lazım olan cərəyan şiddətini müşahidə edirsiniz. Tutaq ki, 700 mA-ə kimi gəldi, çatdı və hələ ki, voltmetrimizdə 5 görünür. Biraz da artırdıq, 800 görürük ki, hələ 5 volt görürük. 900, gördünüz ki, radiator yoxdur və isinmə də çoxdur. Bir də baxacaqsınız ki, voltmetr artıq 5 voltdan düşür yavaş-yavaş aşağı. O deməkdir ki, artıq problem yoxdur əslində. 7805 normal işləyir. Yəni, temperatura da həssasdır artıq. Yəni, temperatura görə də özünü tənzimləyə bilir. Məsləhət deyil test edilmək, qısa qapanmanı. Yəni, xarab da ola bilər. Yəni, yazıb ki, xarab olmur, amma yəni, zədələyə bilərsiniz detalı, ömrünü azalda bilərsiniz. Ona görə məsləhət deyil eləmək, nə? Qısa qapanma eləmək. Yəni, burada cərəyan şiddətini maksimal həddə çatdırmaq, müqaviməti sıfıra çatdırmaq. Müqaviməti sıfıra çatdırsaq, qısa qapanma baş verir. Bu, onsuz da özünü söndürəcək, amma birdən də söndürməli, sıradan çıxacaq. Ya da ki, ömr azalacaq ən azından. Ona görə, buna da fikir verirsiniz. Yoxlama qaydası belədir. Dövrə üzərində də funksional yoxlamaq odur ki, testeri alırsınız əlinizdə, voltaj regulatorun girişini test edirsiniz, voltmetr tutaq göstərir 12 volt. Çıxışına baxırsınız, 78.05 isə çıxışında 5 volt görməliyik. 5 volt görmürüksə əgər, bu demək ki, voltaj regulatoru sıradan çıxıb, sistemə mikrokontrollara top getmir, cərəyan getmir, ona görə də işləmir. Deməli, 78.05-in girişində də 12 volt varsa, çıxışda yoxdursa, deməli, voltaj regulatoru sıradan çıxıb, sökürük, yerinə təzəsini bağlayırıq, işləyir. Amma onu da diqqət edin ki, voltaj regulatoru sökdünüz, çıxartdınız, tutaq ki, voltaj regulatorun çıxışını tutaq ki, platada bu nöqtəni və bu nöqtəni testerimizi alırıq əlimizə və onun prazvonka bölməsi var, signal diod bölməsi. O bölməyə gətiririk, testerimizi qoyuruq bura. Əgər signal eşitsək, o demək ki, nədir? Ümumiyyətlə, voltaj regulator çıxartmış o öz yerinə. Çıxışda, şeydə, yəni dövrənin özündə haradasa qısa qapanma var. Hansı ki, bu xəttin üzərində voltaj mikrokontrollara gedə bilər o, nə bilim, başqa relələrə gedə bilər və s. və s. Yəni, bu xətt üzərində haradasa qısa qapanma var. O qısa qapanma olan yeri tapmaq lazımdır. Nəyə görə? Çünki o qısa qapanmanı tapmasaq, yerinə yeni 7805 qoysaq, yenə sıradan çıxacaq. Nəyə görə? Çünki çıxışda qısa qapanma var. O qısa qapanmanı aradan qaldırmaq lazımdır. O qısa qapanma da çox vaxt xətt üzərində paralel bağlanmış kondensatorlar olur, keramik kondensatorlar, elektrolitlərdə də olur. Onlarda ola bilər qısa qapanma olsun və yaxud başqa deyək, orada tutaq ki, relə var, relənin babinində qısa qapanma olmuş ola bilər. Sonra diod varsa da diodda qısa qapanma ola bilər. Sonra ən pisi mikrokontrolların özü sıradan çıxıb, onun özündə qısa qapanma ola bilər, hansı ki, təcrübədə qabalma çox çıxıb. Mikrokontrollarda qısa qapanma ola bilər. O zaman, yəni o qısa qapanmanı mütləq aradan qaldırmaq lazımdır. Yəni o qısa qapanmanı aradan kondensator olsa, yaxşıdır, əla. Kondensatoru sıxartdın, atdın, yerinə qoysan da olardı, qoymasan, ən pis halda heçsinə qoymayadır bilərsən. O qısa qapanmanı aradan qaldırmaq sonra yeni voltaj regulatorumuzu qoyub, test edə bilərik. 7805-lərin həm dip forması var, həm SM-də forması var. Baxın belə, eyni o bayaqçını oxuyur, amma bir ayağı kəsilir, gövdəsi isə bunun orta ayağıdır, yalnızda saxlayın, gövdəsi orta ayaqla eyni olur, yəni ground. Bir də onu da qeyd edeyim əlavə olaraq, 78L05 deyə belə də var.
mal göstereceğim burada. Biraz ışıklık olmasın. Bu da 78L05'in SMD forması. Bunun tip forması isə TO92 standartında olan məsələn BZ547 olsun, 2022 olsun, transistorlar ki var idi, onların forması bu olur. Baxın bu forma. Yəni bunun bu formada olanı da var. SMD formada olanı da var. Hər ikisi də nəzərinizə çatdırım ki, hər ikisi bir-birini əvəz edə bilir. Yəni eyni şeydir. Sadəcə forma baxımından əgər plataya uyğunlaşdıra bilsəniz, ləhimləyə bilsəniz ora, yəni bir-birini əvəz edə bilər. Çıxılmaz vəziyyətdə. 78L05 ilə 7805-in arasında sadəcə amperaj fərqi var. Bunun maksimal həddi 500 milliamperdir. 500 milliamperə qədər dözür bunlar. 7805-lər 1 amperə qədər, bunlar yarım amperə qədər dayana bilir. Qalan parametrlər olduğu kimi. Və bunun da 7809 və s. digər növləri də var. Bu belə. Digər parametrlər də var, lazım olsa bunlara baxarsınız. İşləmə temperaturu, hansı aralıqda saxlamaq olar, hansı aralıqda işlətmək olar, kimi şeylər var. Sonra burada belə bir şey var. Yəni o artıq ola bilər qabağında çıxar çıxmaz, amma yəni mən deyim ki, biləsiniz, bunun girişində olan gərginlik sabit cərəyandır. Sabit cərəyandır, amma biz danışdıq ki, bəzən yəni özümüz düzəltdiyimiz sabit cərəyan mənbəyində, yəni körpü diodla falan düzəltdi elədik. Bunlarda titrəyiş ola bilər də, kiçik titrəyişlər. Yəni, bunlarda girişində olan gərginliyin titrəmə həddi var. Yəni, neçəsə millivolt və ya mikrovolt səviyyəsində titrəməyə icazə var. Yəni, o titrəmə normadan artıq olsa, bu voltaj regulator həm test sıradan çıxa bilər, həm də ki, düzgün işləməyə bilər. Ona görə o girişinə verilən gərginliyin tam düz olmasına diqqət edəmək lazımdır və o titrəyişin həddini imkan varsa ölçməyə, ölçüb standarta uyğun eləmək olar. Ripple bu olmalıdır. Yəni onu axtarıb tapa bilərsiniz, daha təşkilində yazılır yəni. Ripple ola bilər. Nəsə, yəni bu lazım olsa axtarıb tapa bilərsiniz. Sonra data sheetlərinə baxaq. Burada formaları yenə göstərilir. İndi SMD-lər, hə bu SMD-dir. Yəni fərqli formaları var, ölçülər var. Data sheetin ən son səhifələrinə yaxın şeylər var. Nümunə sxemlər var. Nümunə sxemlər olur ki, bunlar vasitəsilə necə şey olur. Necə dövrə vurmaq olar. Dövrə necə istifadə etmək olar. Onlarda nümunələr olur burada. Bir də ən son səhifədə də bunun mexaniki parametrləri var ki, ölçülər necədir, çetirilər olur, istifadə edilmək istəsən, bunlardan da istifadə edə bilərsiniz. Sonra nümunə sxemlərində fikir verirsəniz, girişində və çıxışında bunun kondensatorları var. Yəni, ümumiyyətlə, praktikada bunun kondensatorsuz heç vaxt istifadə eləmir. Yəni, baxaq necə. Bax ki, bax ki, bundan bir dövrə qoruq. Buradan 15 volt gələcək, bax ki. Bu, bunun giriş hissəsidir, giriş dövrəsi. Giriş dövrəsində mütləq bir dənə elektrolitik kondensator olmalıdır.
elektrolitik almayan tutar. Tam tam. Kap yazdım. Fikir verin, bunlardan görmüşsünüz. Elektrolitik kondensatörlerden daha önce göstermiştim. Silindirik formada olan elektrolitik kondensatörler. Temali... Tutak şu bu. Bu şekilde girişe paralel formada koşulmalı kondensatör. Tutak şu, çok bak bu var, 100 mikrofarad girişte tutak şu. Bu ne içindir? Biz dedik o titreyişler var. Titreyişler eğer olsa belə onu maksimal dərəcədə öldürmək üçün bu kondensator burada koyulur. Bir de bundan başka keramik kondensator da əlavə olarak koyulur bura. Keramik kondensator. Qütübsüz yani. Bunu da məsəl üçün koyursunuz 100 nanofarad. 100 nanofarad. Bu şekilde girişe 2 tane kondensator koyulur. Eyni kaydında çıkışa da 2 tane kondensator koyulur. Yani bir tane. Bu da ki girişte eyni zamanda çıkışa da koyulur. Bu ani sıraışlar ki olur. Yani harmonikler deyilir. Onları söndürmek için de hansı ki xətti sıraışlar falan olsa, gerginlik sıraışları, düşüşleri onları söndürmek için istifadə olunur. Ve çıkışta eyni zamanda elektrolitik kondensator yine koyulur. Bunun da bir səbəbini də sizə deyəcəm. Keramik olan qoşmadım. Burada motordur. Motor için bu kadar yüksek dəqiqlikdə şey, dövrə kondensatorlar qoşmaq deyə çoxdur. Ama yani misal üçün motor koyalım. Çıxışda biz alırıq neçə volt, 5 volt alırıq. Bir de bir şey nəzər alaq burada. Bu kondensator ne için biz burada koyduk? Bunun tutumu ne kadar çok olsa yaxşıdır. Hansı ki bu aslıdır çıxışımızdaki yükün amperajından. Məsəl üçün elə bir sistem o. Mende praktikada bu başıma gəlib. Ona göre bunu vurğulamaq istəyirəm. Sabahsızın problemi ola bilərsizdir bu. Voltaj regulatora heç bir şey koymu, kondensator koymasaq biz. Bunun belə deyelim, bu motor bilirsiniz da motorlar ilk işe düşəndə cərəyan şiddəti çox olur. Sonra fırlama momentinde gəlib çatanda cərəyan şiddəti yavaş yavaş düşür aşağı normaya yani. Ama ilk başlayanda olan, o başlangıç anında olan cərəyan şiddətindən normal iş rejimindəki fırlama momentindəki olan amperaj arasında ciddi fərq olur. Məsələn, normalde 500 mA isə iş başlayan anda 2 amper ve daha çok cereyan çeke bilər o yerinden tərpənən anda. O da, məsəl üçün, biz elə bir dövrə üçün 2 amper tutaq ki çəkir. Elə bir dövrə üçün 78.05 koya bilmərik. 78.05 çünkü 1 amper verir maksimum. Maksimum 1 amper verirsə və bu da o an içində, başlangıç anında 2 amper çəkirsə və yaxud da ki başlangıç anında olmasın, obşi sistemde hansısa momentde bu işe düşür. İşe düşürəndə bu istənilən vaxt, yəni sistem işləyir, 1 saatdan sonra maksimum bu 2 amper cərəyan çəkəndə normadan artıq cərəyan çəkir artıq bu. Voltaj regulator 1 amper verə bilər axı. O anda burada gərginlik düşüşü olur. Gərginlik düşür aşağı. Yəni qrafik olaraq baxaq bir dənə buna. Tutaq ki bu normaldır, təmin edir. Bu motor işləmir hələ. Digər sistemdə başqa cihazlar da var, onlar işləyir 5 voltla. Amma bu və həmin vaxtda da cərəyan şiddəti deyək 400 milliamper olaraq iş gedir. Birdən bu motor işe düşəndə biz dedik ki 2 amper tutar çəkir. 2 amper çəkəndə o anda bu çox qısa müddət ola bilər. Neçəsə nanosaniyə də ola bilər. Amma bəzi sistemlər var ki, onlarda o nanosaniyəlik düşüşlər də problem yaradır. Baxın, 1 nanosaniyə də olsa, çox qısa zaman aralığında burada gərginlik 5 voltdan düşür tutaq ki 2 volta qayıdıb qalxır yuxarı. Bunu çox böyütdüm ki mən bu görünsün. 1 nanosaniyə aralıqdır. Bu saniyə, bu müddət 1 nanosaniyə tutar. Bu müddətdə burada gərginlik düşür 2 volta, 1 volta və yaxud düşər 0 volta qədər də düşə bilər. O gərginlik düşür, yenidən qalxır bura. Amma bu qalxsa da artıq bəzi problemlər yaratdı. Məsəl üçün sistemdə elə şey var ki, onu artıq söndürdü.
O bir dəfə başlayanda da işə çıxır. Onu söndürdü və o səbəb oldu ki, sistem bir də başa qayıtsın, başdan işə düşsün. Bu necə olmuşdu bizdə? Məsəl üçün, bizim avtomax cihazı var, avtomobillərsə izləmək olursa, orada ümumi voltaj regulator qoymuşdum mən 1 amper, çünki orada hər şeyə bəs edirdi. Ondan sonra da 400 milliamperlik bir dənə voltaj regulator da qoymuşdum. SIM900 tipi var. Mobil əlaqəni yaratmaq üçün, GPS, GPRS əlaqəsini yaratmaq üçün. O da işləyir normalda 150 milliamper. Amma bir şeyi mən orada diqqətimdən yayılmışdım. O işə düşən də qoşduq, orada işıq yanlış sönür ki, bu işləyir. Və şəbəkə tutanda, yəni o şəbəkəyə ilk bağlanan anda, o dataşıdı sonra oxuyanda gördüm ki, orada 2 amperə qədər cərəyan çəkir, təsəvvür. Mən 1 amper ümumi voltaj regulator qoymuşam. Təkcə bunun üçün də əlavə çıxışda qoymuşam 400 milliamperlik. Gör, nə qədər fərq var. Bu SIM900 isə gəlir şəbəkəyə qoşulan anda 2 amperə yaxın cərəyan çəkir və bu necə müşahidə olunur? Təsəvvür edin, mən cihazı işə salıram, hər şey normal, GPS signalını qəbul edir, işığı yanır, sönür, oyan bu yan. SIM900 gəlir, şəbəkəyə qoşulmaq istəyəndə cihaz sönür, bir də başdan başlayır. Gəlir şəbəkəyə qoşulmaq istəyəndə sönür, bir də başdan başlayır. Nəyə görə? Çünki mən orada voltaj regulatoru 400 milliamperlik qoymuşdum və gəlirdi, eyni bu hadisə baş verirdi. Gəlirdi, 0 volta düşürdü, o SIM900 işə düşən momentdə. 0 volta düşürdü, deməli, eyni zamanda o qida mənbəyə həm də mikrokontroller işlədi. Mikrokontrollerin də girişində gəldiyi 0 volta düşdüsə, bu söndü deməkdir. Söndü, yenidən bu qayıdır əvvəlki vəziyyətində və mikrokontroller yenidən işə düşməyə başlayır və hər şey başdan. Gəlir bir də 900, 2 amper çəkəndə bir də sönür, bir də başdan başlayır. Bunu 2 voltaj regulator qoymaq, sonra mən dəyişdirdim voltaj regulatoru ümumi, indi birazdan haqqında danışacağım onu, 3 amperlik voltaj regulatordan istifadə edədim mən. 39-102 ilə indi birazdan baxıb deyəcəm onu. Güclü voltaj regulator istifadə edədim, 3 amperlik. Bununla yanaşı nəzərə alın ki, o 3 amperlik olan belə bu sönməyə səbəb ola bilər. Ona görə bunun çıxışında biz kondensator paralel şəkildə biraz tutumu çox olan kondensator ona görə qoyuruq ki, bu da yüklənir axı, normalda 5 voltdan bu da yüklənir axı. Nəzərə alın ki, bu voltaj burada ani cərəyan çox çəksə, o zaman bu kondensator da boşalır. Yəni, bu momentdə artıq bu kondensator buna dəstək olur, kömək olur. Həm bu cərəyan verir, həm də bunda olan cərəyan boşalır və o anı tamamlayır, yəni o sistemi sönməyə qoymur. Ona görə bu kondensator çıxışa bu şəkildə paralel qoşulur. Bu da belə. Voltaj regulatorlarda bir növədə biri də var. Bu nəzərə alaq ki, standart buraxılır. Yəni 78.05. Bunu ayarlaya bilmirik. 0.5, həmişə 0.5-dir. 78.09, həmişə 9 volt. Bunu biz tənzimləyə bilmirik. Amma bunun bir fərqli növləri də istehsal olunur ki, bunlar məsəl üçün ən məşhurlarından biri LM317-dir. LM317 adjustable deyirlər bunlara, yəni ayarlana bilən voltaj regulatordur. Yəni biz istədiyimiz, o məsəl üçün fikir verin, 780XX seriyası bir neçə növ voltaj regulator istehsal edir. Amma LM317 bir növ istehsal edir. O da onu artıq çıxışını özümüz istədiyimiz kimi tənzimləyə bilərik. Yəni birdən bizə lazım olar, tutaq ki, 7 volt. Onda 78.05 bizim işimizi görmür. Çünki nə 78.05 7 verir, nə 78.05, heç biri 7 volt vermir. Onda mən öz istədiyim voltaj regulator alıram. LM317, baxan, bu LM317-dir. Bu şey, bateriya zarətdə vermək üçün dövrədir. Qoşulması bunda çox sadədir və 3 ayaqlıdır bu da şey kimi. 78.05 kimi 3 ayaqlıdır, amma... Kom ayaqlısına ADJ. Necə? Kom ayaqlısına ADJ. Hə, ADJ ayaqıdır kom. Burada nümunə dövrələr çoxdur. Baxın, burada input, voltaj regulator 78.05-dəki kimi bunun da V-in ayağı var, V-out ayağı var. Yəni bir tərəfdən girişdir, bir tərəfdən çıxışdır.
ortadakı ayağı isə fikir verin adjust yazılıb. Yəni ki ayar ayağıdır. Yəni bura fikir verin bu şəkildə və yaxud başqa burada növləri var. Sadə formasına bax. Baxın, ən sadə forması budur. Və düsturu da var burada. V od nəyə bərabərdir? V od nəyə bərabərdir? 1,25 vuraq, mötərizədə 1 plus R2 bölək R1. Yəni, bu müqavimət bölək bu müqavimət. Burada i ADC demək olar ki, nələrə alınmır. Ona görə bunu 0 qəbul edə bilərsiniz. Yəni, görməm ki, maradınızı istifadə edək. Yəni, ehtiyac yoxdur. Bunu 0 qəbul edirsiniz, bu heç. Əsas bu heçsədir. Yəni, R2 tutaq ki, 1 kilo-ohmdur, R1 də 0,5 kilo-ohmdur tutaq ki. Deməli, R2-ni R1-ə böləndə əldə edirik 2. 2-nin də üstə 1 gəlirik. 3. 3-ü də vururuq 1,25-ə. Neçə edir? 5-6. 5-6 arası. Neçə? 4,25. Təqribən 5 deyək, 4,25 volt artıq. Deməli, biz hesabladıq ki, bura 1 kilo-ohm, bura isə 0,5 kilo-ohmluq bir rezistor qoysaq, çıxışımızdakı gərginlik 4,25 olacaq. Dəyişdirsək, artıq düstur gözümüzün qabağında da artıq. Yəni, istənilən voltajı, tutaq 5 volt əldə eləmək istəyiriksə, onda yazırıq V od 5 volt, tutaq bunun da birini sabit qəbul edirik, 1 kilo-ohm tutaq ki, oradan çıxardırıq R2-ni. R2 neçə olsun? R2, oradan R2-ni tapırıq və bilirik ki, R2 5 kilo-ohm olanda biz istədiyimiz nədir əldə edirik. Onda nə edirəm? R1-i sabit qəbul edəmişdim 1 kilo-ohm, R2-ni də hesabımdan nə çıxdısa onu qoyuram. Bu şəkildə mənim çıxış gərginliyim tənzimlənir. Minimum gərginlik 1,25. Burada ayar 1,25-dən başlayır. Yəni 1,25-dən yuxarı. Səhvələmsə 45 volta qədər istifadə eləmək olur bunu səhvələmsə edir. Təqribən o aralardadır. Yəni, bunun da girişinə bu kondensat, gördüyünüz bu iki C1 və C2 kondensatorları bayaq dediyim məqsədlə qoyulan kondensatorlardır. Yəni, burada tənzimləmədə bu kondensatorlar heç bir rol oynamır. Burada tənzimləmədə yalnız bu iki R1 və R2 rezistorları rol oynayır. Məncə, burada daranlıq bir şey qalmadı. Üstür əsasında çıxış gəliyimizi tənzimləyirik. Fikir verin, burada R2-ni ayar işarəsi qoyub, yəni ox işarəsi odur ki, yəni bunu tənzimləmək olur. İstəsəniz, ayarlı voltaj regulator əldə edin, ayarlı qida mənbəyini rəhdəsiniz, çıxışınızda istədiyiniz vaxt istədiyiniz voltajı əldə edəsiniz. Onda R1-i tutaq ki, 1 kilo-ohm qoyursunuz, həmişəlik qalır orada, bir dənə də 500 kilo-ohmluq tutaq ki, potensiometr aldınız, o R2-nin yerinə bir dənə potensiometr bağlayırsınız. Korpusa da yığdınız, elədiniz, oldu bu da sizə ayarlı qida mənbəyi. Potensiometri sağa sola çevirəndə faktik olaraq R2 müqavimətini dəyişdirirsiniz. O da deməkdir ki, çıxışda gərginlik də dəyişəcək. Orada neçə vat olmağı dolanıyor? Yox, yox. Ən aşağı vat olanı bəs edir. Vatın önəmi yoxdur, çünki onlar orada cəryan daşıyıcısı deyil. Çıxan cəryan. Hə, çıxan cəryan üçün o potensiometrin dəxili yoxdur. Potensiometr orada ADC ayağına verilən cəryanı tənzimləmək üçün sadəcə rol oynayır. Orada da cəryan fikir verir, i ADC, mən nə dedim, 0 volt, 0 amper. Yəni, bunu yox saya bilər. Yəni, o qədər az cəryan gedir ki, bu ADC pilinə. Onu nəzərə almaya bilərik. ADC-ni nəzərə almaya bilərik. Yəni ki, bu potensiometr və rezistordan cəryan keçmir. Bu ikisindən də elə çox cəryan keçmir. 0-a yaxın olur. Ona görə də bunların gücü önəmli deyil. Yəni, ən aşağı güclü potensiometr və rezistordan istifadə edə bilərsiniz. Bu da belə. Bu, üç ayaqlıdır. Eləm 317, fikir verirəm. Üç ayaqlı. Və ayaqları da yazılır. Fikir verirəm, birinci ayaq ADC ayaqıdır. 2 VOD, 3 isə VIN. Belə sadə dövrələr qura bilərsiniz. Öz şeyə, qida mənbəyə kimi istifadə edəməyə. Sonra məndə bir skəm də var idi. Kim istəsə verə bilərəm o skəmi. Ayarlı qida mənbəyə. Ola bilər ki, sizin LM317-nin maksimal cəryanı 1,5 amperdir. Yəni, bunlar maksimum 1,5 amper verə bilər.
onu nəzərə alın. Yəni evdə blokdan necə göndərsiniz birdən özünüzə, qoşarsınız 5 amperliklənsə o yandırar. Yəni onu da nəzərə alın ki 1.5 amper verə bilər. Bəzən amma sizə lazım olsa ki daha yüksək amperaj olsun. Onun üçün əlavə mən yığmışdım burada bir dənə. Təsadüfən invertor dövrəsi yoxdur sizdə? İnvertor dövrəsi yoxdur, amma EY555-dən çoxlu bir invertor dövrələr var. Düzəltmələr. Bir də... Biraz kilovatı çoxalmışlar. Yuxarı bağlı, yuxarı. Gördüm sənə. Haradadır? Biraz aşağı. Elan 3. Elan 317. Ha, versiyyət ki, yoxdur. Belə bir şeydir, biraz qarma qarışıqdır, amma burada mən bir dənə BD-135 transistorundan istifadə etmişim. Bilmirəm, bunun amperajı nə qədərdir, yadımdan çıxıb çoxdan eləmişdim. Amma bu BD-135-in əvvəlində daha çox amperajı olan transistor istifadə edərək artıq belə deyək də, burada cərəyan daşıyıcısı, bu voltaj regulator çox da cərəyan daşımır. Əsas cərəyan daşıyıcısı bu transistor olur və bu transistoru, bu transistor cərəyan daşıyıcısı olur. Ona görə də bu transistorun amperajını nə qədər çox qoysanız, o qədər də çox cərəyan şiddəti çox olan qida mənbəyi özünüzə hazır edə bilərsiniz. Kimə lazım olsa deyər bu səhvələrə. Hətta PCB-sini də yığmışam, plakası da var, baxıb şey edə bilər. Yəni bunun eynisini çap edib düzəldə bilər. Fikir verin, burada transistorun budur. Bu sağdakı, bu transistorumdur, o birisi isə bu voltaj regulatorumuzdur, LM317, bu da ki, dediyim transistor. Yəni bu transistoru istəsəniz böyük, o demişdim, iki ayaq olan iri transistorlar, yüksək amperajlı. Onunla da əvəz edə bilərsiniz transistoru, yəni. Bu şəkildə yığa bilərsiniz, qida mənbəyə. Dinamik transistorlar oldu, 100 voltdur. Sonra, bu da belə. Sonra bir də yenə voltaj regulator göstərmək istəyirəm. Bu da lazım olacaq. Sizə 3 amperli olanları praktikada çox istifadə olunur. Məsələn, elə mən avtomax cihazımızda istifadə edədiyim voltaj regulator göstərəcəm sizə. Ürün 9302 olmalısa. Baxın, bunların əksəriyyəti 3 ayaqlı olan da var, amma əksəriyyəti 5 ayaqlıdır. 5 ayaqlı voltaj regulator. Qoşulma qaydaları da ki, burada. Məsələn, bu qoşulma qaydasıdır. Hə, bunun üstünlüyü var, bir dənə üstünlüyü var, o üstünlüyü deyəcəm, 5 ayaqlı olmağın üstünlüyü. Hesablama qaydası buradadır, yenə. Bu düstur əsasında çıxış gərginliyini tənzimləyə bilərik. Hansı ki, burada da eyni məntiqlə fikir verin. Bura, deməli, bizdə bu VO-dur. 1, 2, 3, 4, 4-cü ayaq bizdə VO-dur. Və bu ayağın alı nədir? 5-ci. Hə, olmalı. 5. 5 adjust, bəli. Hə. Yəni, R1, R2 məsələsi burada da var. Bunu R2-ni potensiometrdən əvəz edərək yenə ayarlı formada da edə bilərsiniz bunu. Orta ayağı və korpusu ground-dur. Deməli, V-in, fikir verin, iki yerə birləşdirin. Amma burada əslində V-in ikinci ayaqdır. Birinci ayaq isə enable pinidir. N-o yazılır ora.
enable. Aktiv eləmək. Aktiv eləmək üçün. Bəli, bu voltaj regulatorun üstünlüyü odur ki, təsəvvür edin, bir dənə açar qoyursunuz bura. Yəni bu burada birləşdirir. Burada cərəyan verən kimi bu işləməyə başlayır. Amma bu birə bağlananı kəssək buradan, yerinə bir açar qoysaq, biz yəni enable pininə və enable pininə də ötürsək, onda burada çıxışda gərginlik olacaq. Yəni sistem işləyəcək. Enable pinini low söndürsək, onda sistemdə sönəcək. Deyə bilərsiniz ki, daha açarı ora qoyun, elə və inə qoyun, gələn ümumi xəttə qoyun, daha söndürüm, yandırım. Amma yəni praktikada... O mikrosistemlərdə siz lazımdır, hazır başlandı olunan. Bəli, bəli. Mən məsəl üçün, bizdə bir neçə cihaz var idi, onlarda bu üsuldan istifadə eləmişdim. Yəni, görmüşsünüz, praktikada da çox bu üsuldan istifadə olunur. Hansı ki, bir düymə ilə həm cihazı yandırırıq, həm söndürürük. Bu necə edə bilər? Düzdür, knopkalar var, çıq-çıq knopkalar var. Basırsan, boşluq qalır, bir də basırsan, söndürür. Bu üsul var. Amma kompüterdə və bir çox cihazlarda bu tipli knopkadan istifadə olunur. Adi push button istifadə edir. Yəni, bir dəfə basanda dövrəni qapıyır, buraxanda açır. Basanda qapıyır, buraxanda açır. Bundan istifadə edərək, bir düymə ilə həm sistemi yandıra bilirik, həm söndürə bilirik. Bunu necə edəcəyik? Mən düyməni basanda, indi onu uzun-uzun danışmaq istəyirəm, lazım olsa sonra izah eləmək olar buna. Düyməni basanda enable pininə cərəyan gedir və biraz diqqətli qulaq asın, bunu özünüz tutacaqsınız. Düyməni mən basanda enable pininə cərəyan gedir. Görün, o sistem formasında yığılmışdır, ən yaxşı göstərim. Bu şey, mənim AutoMax cihazımızda giriş qida mənbəyə kimi istifadə elədiyimiz hissə bura voltaj regulator, burada eyni voltaj regulatordan istifadə eləmişəm. Bu da AutoMax-ın platası. Bu isə dizayn. Belə bir şey. Burada məsələn bəzi şeylər var, biraz labirəsini özün sonradan hazırlamışam, ona görə əyri-üyrü gördüm. Məsələn, bu voltaj regulatorun yeri. Bura voltaj regulatorun yeridir, həmən o 3900 kinləri, onun yeridir. Və fikir verirsinizsə də, platanın üstündə mən neyləmişəm? Baxın, voltaj regulatorun oturduğu yeri görün neyləmişəm. Deşiklər var. Nöqtələr, bəli, rahat soyuya bilməsi üçün voltaj. Elə bil ki, soyuducu olaraq eyni zamanda platanın özünü istifadə edirəm. Praktikada bu üsuldan istifadə olunur. Yəni, soyuducu olaraq biri var ki, havada qalsın voltaj regulatorun arxa hissəsi. Bir də var ki, plataya ləhimləyirəm. Plataya ləhimləyirəm və o plata artıq burada bir növ radiator rolu oynayır və voltaj regulatorun temperaturu plata üzərində yayılır. Düzdür, bu şiddətli isinmə olsa orada digər elementlərə zərər göstərə bilər. Amma yəni, şiddətli isinməmək şərti ilə o istiliyi orada paylamaq olur. Bu üsuldan istifadə edə bilərsə, hansı ki, voltaj regulatorun arxa hissəsi tamamilə ləhimlənir, oturur bu yuvaya, bura ləhimlənir. Ayaqlar isə bura. Bura körpü diyodun yeridir. Burada da ki, tantal, yəqin ki, demişdim, tantal kondensatorlar. Bunlar elektrolitik kondensatorları əvəz edir. Çünki elektrolitik kondensator, 470 mikrofaradlıq elektrolitik kondensator var. Bir də 470 mikrofaradlıq tantal kondensator var. Bunların arasında fərq onun ölçülərində. Tantal kondensator kiçik ölçüdə böyük tutumlar əldə edilmək olur. Ona görə mən də burada tantal kondensator istifadə edəmişəm. Sonra kondensator qoyanda bu girişdə olan kondensatordur, bu çıxışda olan kondensatordur və nəzərə alın kondensatorun voltajı mütləq. Girişdə olan voltaj nə qədərdir, çıxışda olan voltaj nə qədərdir. Çıxışda tutaq ki, 5 voltdursa da 16 voltluq və yaxud da 10 voltluq kondensator rahatlıqla istifadə edə bilərəm. Amma girişdəkindən eynənəmək düzgün deyil. Girişdə ola bilər ki, daha yüksək voltaj olsun. Yəni, girişdəkinin voltajı da yuxarı olmalı kondensatora. Ona da diqqət edin. Və o düymə məsələsini də sizə göstərmək istəyirəm.
biraz qarışıq olacaq, amma biraz diqqət eləsəniz, tam aydın olar. Baxın, mən burada belə bir iş görmüşəm. Biraz maksimal dərəcədə diqqətinizi zəmləyin, bu lazım ola bilər, maraqlı bir şeydir. Baxın, deməli, bu power input adı haradansa önəmli deyil. Bir, yəni, daha doğrusu, önəmlidir. Girişdən daim sistemin ümumi girişində cərəyan olan bir yerdən götürürəm bunu. Bura bir düymə qoymuşam. Mən bu düyməni basanda görə nə baş verir? Bu xətt üzərində bir dənə diod qoymuşam. Buradan gələn cərəyan diodla doğru polyarlaşmadadır. Yəni, buradan gələn cərəyan bu dioddan keçəcək. Düzdür. Buradan bu cərəyan keçəndə N-MIC39 adlı bir şey yazmışam. Hansı ki, bu gedir mikro, deməli, o voltaj regulatorun enable pininə. Yəni, bu düyməni mən vuranda bu dioddan keçir, bu cərəyan gedir hara? Baxın bu ayağına, enable ayağına. Deməli, mən düyməni basanda nə olacaq? Aktiv olacaq voltaj regulator. Sonra mən düyməni buraxacam. Buraxsam, deaktiv olmalıdır. Amma deaktiv olmur. Nəyə görə deaktiv olmur? O enable olan kimi, buna düyməni basanda enable olan kimi bu başlayır özündən cərəyan verməyə. Cərəyan verən kimi, onun verdiyi cərəyan gəlir bizim mikrokontrollerimizi, bəli, mikrokontrollerimizi işlətməyə başlayır. Mən mikrokontrollerin də işə düşülməsi üçün elə çox vaxt lazımdır. Elə mən bir dənə düyməni basıb buraxan kimi mikrokontroller cənddir, yəni tez işə düşür. İşə düşür və mən Allah içində proqramında yazmışam ki, ilk görəcəyin iş, birinci eləyəcəyi əmr, icra eləyəcəyi əmr digital pinlərindən biri Enable MIC39, fikir verin, PB7 pininlə PB7 pininlə high eləyəcək, yəni oradan cərəyan verəcək. Və bu verdiyi cərəyan fikir verin, yenə doğru polyarlaşmada olan bir dioddan keçərək voltaj regulatorun Enable pininlə gəlir yenə. Yəni, mən artıq düyməni buraxsam belə, bu biraz elektriklərin bildiyi o blokirovka sistemini oxuyur. Mən düyməni buraxsam belə artıq, düyməni basdım, voltaj regulatoru cərəyan verdi, o mikrokontroller artıq onu bəsləyir. Mikrokontroller artıq düymənin əvəzinə başqa xəttdən şey verir, enable verir, high verir voltaj regulatora, o da işləməyə davam edir. Yaxşı, bəs sönmə necə olacaq? Və bu diodların səbəbi nədir bura qoymuşam? Dala qayıtmasın. Dala qayıtmasın deyəm. Mən o düyməni basanda düymədən gedən cərəyan dioddan keçirdi və gəlirdi voltaj regulatorun enable pinlə. Eyni zamanda bu pində gedib bu nöqtəyə birləşir. Deməli, buradan mənim verdiyim cərəyan bu bura gəlməsin. Birbaşa gəlməsin. Mikrokontrollara birbaşa gəlməsin. Mikrokontrollardan gedən də düyməyə getməsin. Ona görə hər iki tərəfdə diod qoymuşdum. Düymədən sonra da diod var idi. Buradan gedən ora getməsin, oradan gələn də bura getməsin. Bu məqsədlə bu diodları da qoyduq bura. Mikrokontroller bu şey deməyə davam edir. Voltaj regulatora cərəyan verir. Voltaj regulator da həmişə açıq formada qalır və mikrokontroller işləyir. Yaxşı, bəs söndürməyi necə eləyəcəyik? Baxaq qayda sxemimizə yenə. Söndürmək üçün burada mən əlavə tranzistor qoymuşam bir dənə. Bu dəfə yenə düyməni basılı saxladım. Düyməni basanda buradan gedən cərəyan voltaj regulatora gedir, düzdür. Amma mənası yoxdur, çünki mikrokontrollerdən də ora gəlir cərəyan. Yəni, buradan getməsinin elə bir əhəmiyyəti olmur artıq. Burada ikinci bir hadisə baş verir. Tranzistorumuzun bazasına, buradan verdiyim cərəyan tranzistorun bazasına gedir. Bunu bilirsiniz. Tranzistor avtomatik nə edəcək? Kollektor-emitter arası dövrəni qapayacaq. Kollektor-emitter arası dövrəni qapayanda nə baş verir? Bura baxaq. VDD SIM adlı bir qida mənbəyi var. Oradan gələn cərəyan tranzistordan keçir və PA15 off adlandırdığım bu pin, bu xətt vasitəsilə gedir mikrokontrollerimin PA15 off adlandırdığım bu pinə və mikrokontrollerimdə yenə proqram yazmışam ki, əgər PA15 pininə hay gəlsə, hansı ki, mən düyməni basadı, transistordan keçib bir cərəyan gəlirdi. Hay gəlsə, enable, voltaj regulatoru söndür. Ondan qabaq başqa işlər də gördürə bilərəm. Məsəl üçün, SIM900-ü söndür, GPS-i söndür, nəhayət axırda özünün voltaj regulatorun ki var. Ona gedən o enable xəttini də hay vəziyyətindən low vəziyyətindən keçir və düyməni söndür.
ki voltajı buradan söndür. Bu şəkildə sistem sönür abi. İndi videoya baxanda təzədən danışdıqlarımız daha da oturar inşallah yerinə. Yəni rahat yol deyəndə. İntizar atsız yəni. Sıfır deyilsin. Sonra yazı məsələn iyi deyilsin. Yeni bir qür artıq. Bir hər rahatlıqsa switch case ilə də yazsın ki, bir olanda falan şüyür, iki olanda falan şüyür. Yəni... Ya, hə, algoritm olaraq deyirsən. Sən sistem dəyişmən algoritm qovulma cümlə. Olar, yəni o variant da var da. Yəni... Hər komptuna basanda ki, orada bir, iki çeşit yox, bir, neçə çeşitlisi dediyisində switch case ilə. Bəli, bəli. Hə, yəni ki... Hər dəfə də bir artır da iyi. Yəni, buna dəyişmən olar. Mən bir formasını dedim, fərqli-fərqli formalarda istifadə edəmək olar. Məntiq olaraq. Bu da belə, yəni bu voltaj regulatorun obisindən üstünlüyü nə idi? Mən sırf bu düymə məsələsini həll edə bilmək üçün o enable pini olan voltaj regulatoru axtarıb tapmışdım. Yəni onda heç bilmirdim ki, belə bir voltaj regulatoru bu növədə var. Bu da belə, 5 ayaqlı. Bunun obisindən fərqli odur ki, bu 3 amperlik voltaj regulatorudur. Yəni qabarit olaraq ölçüləri də böyükdür. Baxın belə. Belə bir şey. Bu SMD formasıdır. Bunun tip forması da yəni var. Var. Bu da belə. Voltaj regulatorlar haqqında demək olar ki, bu qədər. Biraz fasilə verək və növbəti dərsimiz op-ampdır. O haqda danışaq. O da maraqlı mövzudur, amma çox uzun danışmayacaq. Çox uzun danışmaq istəyirsən. Yəni çox uzatmaq istəyirsən, yoxdur. Ən əsas məsələləri deyirəm. Voltaj regulatoru. Yaxşı, sağ olun. Görüşək inşallah. Hə. Elektronikada yenə çox istifadə olunan bir şey haqqında danışırıq. Op-amp. Operational amplifier. Yəni, türkçədə işləmsəl yüksəltəc deyirlər buna. İşləmsəl yüksəltəc. Azərbaycanda da əməliyyat gücləndirilməsi deyəsən. Op-amp, qısaca op-amp deyirik biz buna. Və ən məşhuru LM741. Bunun çeşidləri çoxdur. Yəni, bir çox çeşidləri var. Amma ən sadəsi və təcrübələrdə də ən çox istifadə olunan, demək olar, bütün universitetlərdə də təcrübələrdə ən çox istifadə olanı LM741-dir. LM741 daxili, bu da 7805 kimi bir mikroskemdir, amma yəni voltaj regulator deyil, bu tamam başqa bir şeydir. Amma demək istədiyim olsun, bu da bir mikroskemdir, yüksəldicidir, nəticə olaraq bu yüksəldici dövrəsidir. Necə biz dedik, transistoruna yalancaqsa bir sadə dövrə var idi, transistorlu yüksəldici. Transistorun girişinə dövrə qurmuşduq və girişinə verdiyimiz AC signalı çıxışında yüksəldib verirdi. Bu bir transistor olanda eləmək olur bunu, amma bunu daha keyfiyyətli, daha dəqiq, daha parazitsiz şey olaraq, parazitsiz, eyni zamanda qazanc qatı var, qayda deyilir. Qazanc daha çoxdur bunlarda. Yəni tək transistorundan bu biraz şeylər. Amma mikroskem formasında yəni bunlardan çox istifadə olunur və görünür ki, içində transistorlardan ibarət yenə bir dövrədir. Neçə dənə transistor var? Hazır bir 12, 13, 17, 20, 20 dənəyə yaxın transistor var dövrədə. Və bu bir yüksəldicidən ibarətdir. Baxın, yüksəldicilərin simvolu da bu şəkildə, baxın, üç bıçaq görürsünüz, bu op-ampın işarəsidir. Haradasa bu formada işarə görsəniz, bilin ki, burada söhbət op-ampdan gelir. Op-ampın üstündə burada, baxaq, pillərinin sayına. Deməli, bu gördüyünüz mikroskem formasında olan op-ampdır. 8 ayaqlı mikroskem formasında, yəni 741. Belə bir şeydir, 8 ayaqlı bir mikroskemdir və ayaqların adı burada göstərilir. Birinci ayaq offset null, bu boş şeydir. Offset null, bu bəzən lazım olur, ayarlamaq, kalibrovqadan iki görən deyilən bu lazım olur. Normalda bu çox istifadə olunmur.
offset 0. Sonra 8-ci pin ümumiyyətlə boşulmur heç nəyə, no connect boşladı. Deməli, 7-ci və 4-cü pinlər, 7-ci və 4-cü pinlər burada qidalandırmaq üçündür. Bu mikroskopun özünü qidalandırmaq üçündür. 2-ci və 3-cü pinlər giriş pinləridir. Non-inverting input və non-inverting input. Yəni biri çevirən, biri çevirməyən. Yəni biri indi bu haqda da qısaca deyirəm. Tərsliyən, pinlərdir. Və bu şəkildə də göstərilir. Bunun niyə bu şəkildə göstərilir? Bu formada olanları da var. Mikroskop bayaq göstərdiyim formada olan da var. Bu dairə formada olanlar da var. T99. Baxın, belə formalar. Beləsə də qabağında çıxma ehtimalı çox azdır, amma yəni haradasa çıxa bilər bu formada olanlar da var. Belələri, yoruboncu yuvadır. Amma əsasən bundan istifadə edirik. Ayaqlarını dedim, nə ayaqdır, indi təzirin bir də ona. Burada, deməli, nümunə sxem göstərirəm, burada nümunə sxem var. Burada, bu deməli, rəqəmlə göstərilməyir, bu 7-ci və 4-cü pillərdir, yuxarıda yazılıb və minus supply, aşağıda da bir minus supply. Bayaq yadınızda üçün mən dedim, simmetrik qida mənbəyi. Fikir versiniz, burada bir tərəfi ground, bir tərəfi plus göstərilməyib. Simmetrik göstərilib. Yəni, bir tərəfi plusdur, bir tərəfi minusdur. Bir tərəfi plus, bir tərəfi minusdur. Əgər biz verəcəyimiz siqnalı buradan versək və inputdan versək, plus tərəfdən versək, məsəl üçün, siqnalı bu şəkildə biz versək, çıxışda yüksəldilmiş formada alacaq, amma tərsinə alacaq. Yəni, bayaqcının tərsi. Yəni, 180 dərəcə çevrilmiş formasını əldə edəcək. Yəni, bu plus tərəf çevirən formasıdır, inverting tipi şeydir, ayağıdır. Buradan versə, siqnalın eynisi təkrarlanacaq. Siqnalın eynisi yüksəldilmiş formada çıxacaq qabağımıza. Sonra bununla, yəni bununla nə edirik artıq? Bir əməliyyat yerinə, iki əməliyyat yerinə yetirdik. Bir əməliyyatımız oldu, siqnalı olduğu kimi çıxışına ötürmək sadəcə yüksəldilmiş formada. Yəni giriş siqnalının, çıxış siqnalının sadəcə amplitudası dəyişir, yəni siqnalın böyüklüyü dəyişir. İkinci əməliyyatımız nə oldu? Bu tərəfdən verəndə eyni siqnal sadəcə tərslənmiş formada çıxışdadır və nə qədərsə istədiyimiz qədər yüksəldə bilirik siqnalı. Bəzən ola bilər ki, bizə sadəcə çevirmək lazımdır. Yəni, yüksəltmək lazım deyil, sadəcə girişdəki siqnalı çıxışda sadəcə tərsinə çevirmək lazımdır. Onda da yenə qazancı, indi danışacaq bu qazanc məsələsini. Yəni, elə bir dövrə qura bilərik ki, burada rezistorların müqavimətlə elə oynaya bilərik ki, çıxışda, girişdəki siqnal çıxışda olduğu kimi olsun yüksəkliyə, sadəcə tərslənmiş formada olsun, 180 dərəcə tərs formada. Bu da bir təməliyyat dövrü, üçünü saydıq ən azı. Sonra başqa funksiyalar da var, məsəl üçün fərq yüksəldir, fərq çıxardan, fərq yüksəldicisi var. Məsəl üçün, iki siqnal, burada siqnal gəlir, burada siqnal gəlir, hansı böyüklüsü tutaq ki, onu çıxışa verir və yaxud toplayıcı var. Yəni, bura gələn siqnalı, bura gələn siqnalı toplayır, çıxışa verir. Yəni, bu kimi fərqli-fərqli əməliyyatlar yerinə yetirmək olur, tələbdən asılı olaraq. Amma ən çox məşhur olan, çox istifadə olunan elə bu yüksətmə əməliyyatıdır. Bu yüksətmə əməliyyatı üçün nə eləməliyik? Biz bunu multisimdə qurmuşam mən və test elədim, işləyir. Gəlin, bir də danışdıqlarımıza burada sxem üzərində baxaq. Bu gördüyünüz siqnal generatordur. Bunu bilirsiniz, keçən dərs göstərmişdim. Function generator yazılır. Buradakı panellərdən çıxarda bilər. Bu isə osilograf.
osiloqrafı osiloqrafımıza baxaq. Osiloqrafın minusları A kanalının və B kanalının minusunu qranda birləşdirmişəm. Ümumi qranda. A kanalının plusunu, yəni siqnal görüşünü və B kanalının siqnal görüşünü gör hara qoşmuşam. B kanalı o pampın 6-cı pininə, yəni out pininə qoşmuşam. Siqnal out, yəni burdan siqnal çıxacaq. Bu siqnal çıxan yerə osiloqrafın B portun, B kanalını qoşmuşam. A kanalını isə hara qoşmuşuq? Baxaq, siqnal generatorumuzun, siqnal generatorumuzdan gəlin girişə. Bu siqnal həmçin burada o pampa da gedir. Deməli, bu siqnala baxın, bu siqnal gəlir, bir ucu gedir mən osiloqrafıma. Yəni, mən osiloqrafını nə edirəm? Siqnal generatorundan gələn siqnalın özünü, mənbə siqnalımızı A kanalımız vasitəsilə ölçəcəyik. B kanalı vasitəsilə o pampdan sonra iki siqnalı, yəni o pampın çıxışındakı siqnalı ölçəcəyik. Yəni, bu şəkildə girişdəki siqnalla çıxışdakı siqnalı müqayisə edə biləcəyik biz. Görək, həqiqətən yüksəldimi, istədiyimiz qədər yüksəldimi, tərsləndimi və s. Və qidalanmasına deməli siqnal generatordan gələn siqnalım hara girib? Fikir verin, üçüncü pinə girib, plus olana. Yəni tərsləyənə, bu tərsləyən olmalı. Tərsləyənə, tərsləyən yerə qoşmuşam. Yəni girişdəki siqnal burada 180 dərəcə çevriləcək, eyni zamanda yüksəldiləcək. Və əlavə olaraq nə edəmişəm? R1 və R2 rezistorlar var. Bu R1 və R2 rezistorları bizdə yüksətmə əməliyyatında hesablamamızı voltaj regulatorda necə 2 rezistor vasitəsilə edirsə, burada da eyni qayda edirik. Baxaq buna. Qayn bərabərdir 1 plus R2 bölək R1. Düsturumuz budur. Qazanc neçə qat olacaq? Onu, yəni, belə deyək. R1 və R2-ni 1 qəbul edəcək, 1-1-ə bölündə neçə edir? 1. 2. Hə, nəticənə gedirsən. Deməli, qazancımız nədir? 2. Yəni, giriş siqnalımız çıxışda 2 dəfə yüksəldiləcək. Yəni, təpə nəqdəmiz 1 voltsa çıxışda 2 volt olacaq, 3 voltsa 6 volt olacaq və s. Yəni, bu qat sayını bu düstur vasitəsilə təyin edirik. Məsələn, bura 5 volt, R2-ni qoydum 5 kilo ohm, R1-i qoydum 1 kilo ohm. Fərq nə qədər? 10 yox. Neçə qədər? 5 plus 1, o da qədər 6. Yəni, giriş siqnalımız çıxışda 6 dəfə yüksəldiləcək, bu o deməkdir. Bu düstur vasitəsilə və bu rezistorlarla bunu rahatlıqla eləmək olur. İndi bir də qidalanma məsələsinə baxaq. Ona da baxaq, sonra işə salarıq sistemi. 7-ci pin bizdə plus tərəfdir. Deməli, qida mənbəyinin plusu 7-ci pinə qoşulur. Minusu isə 4-cü pinə qoşulur. Simmetrik qida mənbəyi olmalıdır. Bəzən düzdür, bunlar vasitəsilə simmetrik olmayan, bunları simmetrik olmayan qida mənbəyində işlətmək olur. Amma məhz bu dövrə üçün şey lazımdır. Simmetrik lazımdır. Fikir verin, 2 bateriyalı ardıcıl qoşmuşam, 12 volt, 12 volt. Ortası ground-dır. Ground və bütün ground-lar hamısı birləşib. Bu tərəf plus 12 voltdur, bu tərəf isə minus 12 voltdur. Qidam, o pampa verdik. Bu rezistorunda, R1 rezistorunda bir ucu ground-a bağlanır, bir ucu, yəni siqnal girişi yox, o birisinə, ikinci pinə bağlanır. Çıxışdan olan buna feedback deyirlər, geri bəsləmə. Bu çıxışdakı siqnal eyni zamanda az miqdarda girişə də, bu tərəfdən girişə də ötürülür, ikinci pinədə ötürülür. Və indi bu olmasa nə baş verir, ona da deyərik, bu şahidə də apararıq. Bu şəkildə, dövrəmizi bu şəkildə qururuq və işə salaq ürəklə göstərir. Siqnal generatorumuza baxaq gəlin əvvəlcə. Siqnal generatorumuzda tezliyimiz 100 Hz-dir. 100 Hz. Amplitudumuz isə 1 voltdur. Təpə nöqtəmiz 1 voltdur. Yəni, 1 voltluq bir siqnalımız var girişdə. Çıxışımıza baxaq, görək çıxışda ümumiyyətlə nə müşahidə edirik. Bir damalı edək.
1 volt. Hər ikisi çox oldu. 2 damamız, 2 dam, mən qoydum 2 dama fona var da. Deməli, fikir verin, girişimizdəki siqnal birini söndürək, yəni girişdir, çıxış siqnalını söndürürəm. Baxın, bu bizim giriş siqnalıdır. Giriş siqnalımız, hə, siz görmüşsünüz. Bu bizim giriş siqnalımızdır. Giriş siqnalı, çıxış siqnalını söndürmüşəm. Daha doğrusu, çıxışdan gələn siqnalı osiloqraf hal-hazırda qəbul edəm. Yəni, B kanalına. B kanalını qrantlamışam. B kanalını EIS-i bölməsinə qoyuram, EIS-i ölçdüyümüzə görə. Və çıxışdakı siqnalını görürəm. Təşləyib, təşləməyib. Yox. Deyəsəm, təşləməyib. Təşləməyib. Təşləməyib, bəli. Deməli, nə imiş? Burada biz bildik ki, siqnalımız müsbətə qoşulubsa, təşləmir. Mənfiyə qoşulmuş olsaydı, təşlənəcək. Yəni, plus olan tərəf non-invertiddir. Yəni, təşləyib ayaqları olan şeydir. Yəni, plusa qoşsaq biz siqnalımızı, çıxışda siqnal olduğu kimi demək, təhsilənmədən olduğu kimi sadəcə yüksəldirilmiş formada əldə olunur. Fikir versiniz, fərq görmür nə qədər yüksəldirilir. Gəlin, burada bir şeylə oynayaq, baxaq, R1-i 4.7-i 2-yə bölünəcə edir. 2.135 qoya bilmək, simulasiya edir. 2.135 qoyduq. 2.135 qoyduq və sistemi işə saldıq. Siqnalımız görsün, çıxış siqnalımız biraz düşdü aşağı. Çıxış siqnalı bayaq bundan çox idi. İndi düşdü aşağı. Təqribən giriş siqnalının 2 qatına bərabər. Təqribən 2 qatına bərabər. 2 tane bunu azaldıq. Eləyək tutaq ki, 0.5 kilo. Necə? 0.5 kilo qoyduq. Çıxış siqnalımız gördün, nə qədər yüksəldi. Deməli, biz rezistorun müqavimətini dəyişdirməklə çıxış siqnalımızı istənilə qədər yüksəldə bilərik. Potensiometr qoymaqla hətta bunu ayarlı da edə bilərik. Yəni, ayarlı da edə bilərik. Amma bir şey nəzər alaq gəlir. Siqnalımız şey olaraq, praktiki deməli, nəzər olaraq qazancımız sonsuzdur. Yəni, istənilə qədər siqnalımızı yüksəldə bilərik. Transistorun bir həddi var. Transistorda o beta cərəyən qazancı, yoxsa nə, alfa ilə qazancı, nəsə bu şey, HF yazılır, yox. Onun bir əmsalı var da, yəni ki, müəyyən qədər yüksətmək olur, ondan sonra yüksətmək olmur. Transistorun növündən asılır. Amma o pumpda bu sonsuzdur. Amma həqiqətən də sonsuzdur mu? Deyil. Nə qədərdir? Siqnalımızın, çıxış siqnalımızın təpə nöqtəsi maksimum 12 volt ola bilər. 12 volt. Yəni, qida mənbəyinin voltajı ilə limitlənir bu. Qida mənbəyi voltajı 12 voltdursa, təpə nöqtəsi maksimum bizdə olacaq 12 volt. Sonra 5 voltdursa 5 volt və s. Bu da belə. Sonra bu feedback rezistoruna bir də baxaq. Gəlin, bu rezistoru bir çıxardaq buradan. Geri bəsləmə, əks əlaqə rezistorunu buradan, yəni R2-ni dövrədən çıxardaq, görək nə baş verir. Fikir verin, siqnal nə boydadır? Sizcə bu siqnalın təpə nöqtəsi nə qədərdir? 12 voltdur. Aha, 12 voltdur. Gəlib, azalmaq görə həyətən 12 voltdur. Bir damamız 5 voltdur. Fikir verirsinizsə, 2 damadır. Bir dama 5 voltdursa, bu 2 damadır. 2 damadan biraz yuxarı. Yəni, 12 volt. Həqiqətən də təpə nöqtəmiz 12 voltdur. Özdə fikir verirsinizsə də, heç onun sonu görmür. Yəni, əyrisi görmür, kvadrat formada əmələ gəlir. Nəyə görə? Çünki əslində hələ yeri var, yüksətmək olar, amma bizdə gərginlik 12 volt olduğuna görə maksimum 12 volta qədər yüksələ bilir. Yəni, o feedback rezistorunu biz çıxardanda opam yüksəldə biləcəkdən maksimum, yəni sonsuz yüksətmə yerinə getirir. Bu isə əslində praktikada istənilməyən bir şeydir. Yəni, sonsuz yüksətmə heç kəsə lazım deyil. Bunun müəyyən bir həddi var da. Yəni,
biz öz istəyimizə görə bunu ayarlayırıq, lazım olan ölçüdə qoyuruq biz. Bu yüksəltmə, bunu biraz nəyə oxşada bilərsiniz? Toyda zaten oraya mikrofon dinamika doğru yaxınlaşdıranda başlayır, düyü səs çıxardığa gedir. Orada əslində dinamikdən çıxan signal mikrofona gəlir, mikrofondan gəlir, bir də yüksəlir o. Bir neçə qat yüksəldiyinə görə o əcaib səsləri çıxardır. Yəni, onun qarşını almasaq, hara kimi gedəcək, dinamika vurub dağılacaq, ora qədər gedəcək yəni. Mikrofonu gəlib əks tərəfə çəkək ki, o şeylənməsin. Yüksəldi getməsin. Çünki biraz da yüksəltdi, yüksəltsə dediyim kimi dinamika zırıb qalacaq. Necə? Dinamika əlbədə. Bu belə, yəni bu feedback mütləq olmalıdır. Yəni, bunu, yoxsa biz tənzimləyə bilmirik. Mütləq orada feedback rezistoru olmalıdır ki, çıxış signalımızı istənilən nöqtəyə tənzimləyə bilək. Bu tək dəyişən cərəyanı yüksəltmək üçün də istifadə olunmur. Bu eləmək deyir ki, yəni girişə dəyişən cərəyan signalı verək, çıxışda da dəyişən cərəyan signalı əldə edir. Belə deyil. Yəni, lazım gəlsə, sabit cərəyanı da yüksəltmək olur. Yəni, ola bilər bizim sensorumuz, bunu mən görmüşəm enkoderlərdə. Motor üçün enkoderlər ki var, bayaq keçən dərs danışmışdıq. O enkoder dövrəsi içində söküb təmir edəndə mən orada gördüm, istifadə olunmuşdu. Bunun kimi LM741-ə bənzər başqa bir op-ampdan istifadə olunmuşdu və o op-amp sıradan çıxmışdı. Lazım olan işi görmürdü orada. Yəni signalı, mən o yerdə osiloqraf bəzən deyirlər nəyə lazımdır, testlərdən yoxlayaq, nə deyək. Amma bir çox şeylər var ki, osiloqrafsız heç onu yoxlamaq olmur. Yəni, məsələn, elə orada girişdəki signalı, bu belə bir dövrədə, girişdəki signalı osiloqraf vasitəsilə ölçürük, eyni zamanda çıxışdakını da ölçürük, bu şəkildə müşahidə apara bilirik. Amma bu testlərdə görmək olmur. Və bir də ki, ola bilər 50 Hz tezliyində qoyub yoxlamaq olar. Amma biz burada 50 Hz qoymamışıq, 100 Hz-dir. Və yaxud bunu dəyişdirə bilərik. 100 kHz qoya bilərik. Görürüm ekranda. Tezliyi neçə dəfə artırdıq? 100 dəfə? Yox, 100 min dəfə. Artırdıq biz. Yəni, indi biz burada bu signalı müşahidə edə bilmək, heç nə görmək. Nə eləmək lazımdır? Aralığı böyütmək, zaman. Və bu 100 kHz-də görə özün necə apardı? Qazanc limitləndi. Yəni, bu tezliyin orada qazanca aidiyyatı var. İşləmə tezliyi, maksimal yəni yüksəldə bilmə tezliyi adında hamısı data işlində yazılıb öz yerində. Fikirlərin signal demək olar ki, yüksəldilmək 100 kHz-də. Dayandıraq bunu başqa aşağı salaq görə 10 kHz-də necə aparır özünə? Ha, 10 kHz tezliyimiz dəyişdiyimizə görə, ekranda gördüyümüz görüntü də dəyişir. Ha. Deməli, 10 kHz-də özünü normal aparır. Yəni, onun dokumenti əsasında da açıb oxumaq olar və yaxud da ki, təcrübə əsasında. Bu, yəni, praktikada da eyni özünü belə göstərir. Bu belə. Hə, mən dediyim kimi, enkoderin içində isə sabit cərəyan idi. Orada, belə deyək də, o infrared LED-dən istifadə olunur. Yəni, yalnızca o yarıqlı tip optronlardan istifadə edir. Bir tərəfi infrared LED-dir, bir tərəfi isə fototranzistoridir. Buradan gələn şua bu tərəfdə qəbul olunursa, dövrə qapıyıb, qəbul olunmursa, arasında yarıqlı şey var idi, disk var idi. Burada nəzərə alın ki, burada voltajı çox qoymurlar bu infrared-də ki, o uzun müddət rahat işləyə bilsin. Yəni, voltaj çox olsa, cərəyan da çox olur təbii ki, o başlayır, uzun müddətdən sonra sıradan çıxmağa başlayır. Mən səhv edirəm ki, o məqsədlə, yəni mən başa düşdüyümə görə o məqsədlə ediblər orada. Deməli,
1 volt idi, yəni neçə volt idi? Hətta daha da aşağı idi səhv eləmirəmsə. Orada ki verilən işıq və qəbul olan əldə olunan tranzistordan keçən cərəyanda, yəni girişdə deməli orada enkoderin çıxışında daha yüksək, məsələn 12 voltluq bir siqnal əldə etmək üçün orada 1 volt sabit cərəyanla 1 volt gəlir. Tutaq ki, siqnalımız, giriş siqnalımız 1 voltdur. Amma biz çıxışda istəyirik, tutaq ki, 12 volt. Bu giriş olsun, bu da çıxış olsun. Onda da yenə op-ampdan istifadə edirik. Op-ampın girişinə verilən bu sabit cərəyan çıxışında bu şəkildə yüksəldilmiş. Bu da yenə eyni qaydada bunun mənbənin voltajı qədər yüksəlir. Yüksəldir və çıxış da verir bizə. Orada da enkoderdə şeydə op-ampın çıxışında mən yoxladım. Op-ampın birində kina op-amp var idi. Birində çıxışda qalxmışdı istənilən qədər, birində qalxmamışdı. Op-ampı sökdüm yerinə təzəsini qoyduq, oldu. Normal işləməyə başladı. Və op-ampın op-amp dediyim kimi tək eləm 741-dən ibarət deyil. Məsələn, eləm 338 yazaqlar. Səhvəmiz elə idi. Nömrəsi önəmli deyil, əsas baxaq buna. Məsəl üçün, ola bilər 300 neçə idi səhvəmizə, ya 800 neçə idi, yadından çıxıb da rəqəmi çox da önəmli deyil, axtarıb tapa bilərsiniz. Sadəcə demək istədiyim odur ki, fikir verin, 3 bucaqları mən demişdim də, yüksəldicə deməkdir. Bunun içində 2 dənə yüksəldicə var. Yəni, bunun obesindən biraz fərqi odur ki, bayaqcından 741-in içində 1 dənə yüksəldicə dövrəsi var idi. Amma bunun içində 2 dənə yüksəldicidir. Eyni parametrində tutaq ki, 2 dənə yüksəldici dövrəsi var. Mən bayaq dedim ki, enkoderin içində 2 dənə siqnal gələn yer var idi və 2 dənə yüksəldici var idi. Əslində, orada 2 dənə ayrı-ayrı yüksəldici yox idi. 1 dənə idi, sadəcə 2 kanallı idi. Yəni, 1 mikroskəmin içində 2 dənə op-amp var idi. Bu deyil, bu şəkildə. Fikir verin, in A minus, in B minus. Yəni, A op-ampı var, B op-ampı var. İn A plus, in B plus. Yenə out B, out A. V plus ilə V minus isə hər ikisi üçün eynidir. Hər ikisi üçün eynidir. Bunun eyni qaydada daha çox kanallı olanlar da var. Aşağıda var idi, baxaq. 4 kanallı zıqda. Eyni şeydir, 14 pinli mikroskəmdir bu. Və bunun içində 4 dənə op-amp var. Lazım gəlsa, bundan da istifadə edilmək olar. A, B, C, D. Yüksəldicilər var içində. Bu şəkildə bunların da istifadə edilmək olar. Bunlardan istifadə edilmək olar. Bunların da hamısı qida mənbəyi hamısının yəni dördününkü də eyni qida mənbəyi olurlar. Yəni dördə eyni qida mənbəyi ilə qidalanır. Sadəcə giriş siqnalları və çıxış siqnalları fərq olur. Bu op-amp vasitəsilə bilirsiniz, bəlkə eşitmiş olarsa TDA mikroskəmləri var, TDA neçə-neçə belə fərqli-fərqli var, TDA. Bunlar əsasən audio yüksəldicilər. Məsəl üçün, TDA 20-30. Fikir verin, TDA 20-30 nömrəli op-ampdan yığılmış bir sxemdir bu. Bu sxem audio sistemli əslində, yəni ki, bilirsiniz, Səs güzləndiricisi kimi istifadə olunub, həm eyni onda yüksəldiricisi kimi. Baxın, LM741-i bir dənə xatırlayaq. LM741 10 kHz-də özü normal aparırdı. Amma daha fərqli tezliklərdə o özü normal aparmır. Yəni ki, LM741 sadə formada, yəni ki, girişinə eyni tezlikli, eyni yüksəklikdə bir siqnal girir, çıxışında da ona uyğun tezlikdə və istənilən qədər artırılmış siqnal əldə olunur. Yəni, bu dəyişmir də, yəni bunu standart olaraq bir dəfə nastroyq olunur və o tezlikdə işləyir. Amma TDA-lar, bunu audio sistemlərdə istifadə edilmək biraz uyğun gəlmir. Çünki fərqli tezliklərdə o özünü yaxşı aparmıyor bilər. Amma TDA 20-30 məsələn, bu sırf
audio sistemlər üçün nəzərdə tutulub. Yəni mikrofon qoşursan girişinə, daxili çıxışına da dinamik qoşuruq və səsi yüksəltmə, musiqi olsun, nə olur olsun, bu yəni musiqi, səs bu kimi şeylər fərqli tezliklərdə olan siqnalları yüksəltmək üçün istifadə olunur. Bu TDA-lar. TDA-lar məşhurdur. Yəni magnetofon platalarında da var. Televizorlarda da istifadə olunur. Harada səs sistemi varsa, onların içində çox vaxt TDA-lardan istifadə olunur. Burada da ki, yəni TDA ilə qurulub da universitet. Bu fikir verin, 4-ü görürsünüz, 4 nömrəli bir. Bu gün şey, o odur. Siqnal buradan çıxır. Siqnal çıxır, fikir verin, hara gəlir? Dinamika. Bir isə bunun siqnal girişidir. V-in. Özdə yadındası kondensatordan dəyişəncəyən keçir demişdik. Yəni səs siqnalıdır, buradan keçir və bura gəlir. Çıxışına da yüksəldir. İndi burada əlavə kondensatorlardaqlar qoyulub, bu süzgəç kimi daha da təmiz səslər. Ola bilər ki, məsələn, buradakı bu 100 mikrofaradlıq kondensatoru biz çıxartsaq, dinamikdə əlavə cızıltı səsi eşidə bilərik. Yəni, ətrafdan hansısa bir bunun qida xəttinə hansısa bir küy təsir eləsə, o küy avtomatik çıxışa kimi gedib çıxacaq, dinamikdə cızıltı eşidəcək. Onda o kondensator o məqsədlərlə də qoyulur. Yəni, kondensator əlavə bu küylərin qarşısını almaq məqsədlə qoyulur. Onda çıxışda biz daha təmiz siqnal əldə edirik. Yəni, siqnal təmiz olmasa, adam səsindən, musiqi səsindən yanaşı cızıltı, pırıltı bu kimi əlavə səslər deyişdə bilərik. Bir də arxa bəsləməsi var. Hə? Arxaya bəsləməsi var. Xətli keçəndən sonra təzdən gücün azalır, deyil. Feedback şeyi. Diodlu. Hə, diodlu dəyişiyoruz. Arxaya bəsləməsi var. Yəni, araşdır. Ocaq bir sıxını biraz incələmək lazımdır. Bu da belə, TDA yüksəldicilər də var. Yüksəlicilərdən, audio yüksəlicilərdən də oydu bir növ. Belə. Bu qədər, bu bildir bu qədər. Gəlin dərs inşallah. Gəlin dərs, o pampı da bitirdik. Gəlin dərsimiz.